Aleyküm, qardaş. Bugün Məhəmməd Sadiq əleyhissəlam peyğəmbərimizin Məvlud münasibəti ilə peyğəmbərin ümmətinə nə arzulayırsınız? Cümlətən hər birinizi təbrik edirəm ilk növbədə. Bundan əlavə bir nərsə cümə günüdür. Bu münasibətlə də ayrıca təbrik edirəm. Allah bu cümə gününə xatir o peyğəmbərin həm də o imamların davamçılarından həqiqətən bizi qərar versin. Bir daha cümləniz həm də mövrudunuz mübarək. Günü ilə münasibəti ilə sizə can sağlığı arz edirəm ki, yenə öz əqidəmizdə bizim o Məhəmməd Peyğəmbərin qoyduğu qayda qanunları riayət edirsiniz, yaddan çıxarmırsınız. Sizi Allaha tapşırıram. Şeyinə İmam Həsənə də Allah qəni onların yerin beşd eləsin. Ki bizə mübarizənin ən yeganəsini İmam Hüseyin yaradıb. Birinci şəhidimiz kimi mən dünyada, müsəlman dünyasında onu şəhid kimi bilirəm ki, o bu xalq üçün bu yolda öz canını fəda verib, ailədir. Allah onların yerini beşd eləsin. Sizə də can sağlığı arz edirəm. Azərbaycan xalqının gələcəyini, Qarabağın alınmasında dövlətimizdən belə çox xoş günlərini. Çox sağ olun. Əlbəttə, onu arzulayardım ki, birinci müsəlman xalqını səmimi qəlbdən sidq ürəklə təbrik eləyərdim. Yəni, xalqımız xoşbəxt olsun, rəvan yaşasın. Allah sizlərin özəninizə can sağlığı verir. Çox sağ olun, Allah razı olsun. İslam aləmini iyi yaşamalarını arz edərim. Yəni, İslamiyyəti iyi yaşamalarını arz edərim. İnsanların bir-birini kırmamasını arz edərim. Yəni, Peyğəmbər Əfəndimiz Muhammed Mustafa'nın yolundan ayrılmamalarını istərim, yəni görəndən. Sevgi və mutluluk içində, İslamın olduğu yerdə mutluluğun və sevginin olduğunu izah edərək, güzel yaşamalarını tavsiyə edərim. Yəni, Bugün Peyğəmbərimizin və İmam Cəfər Sadiq Əleyhisselamın mövlud günüdür. Bu münasibətlə Peyğəmbərimizin əhl-i beytinə nəzir eləyərdiniz. Bu münasibətlə bütün Peyğəmbərimizin əhl-i beytini təbrik eləyirəm. Hər kəsə əmin-amanlıq, xoş günlər, yaxşı istirahət, qarşıdan istirahət günlər gəlir. Arzulayıram və arzu eləyirəm ki, insanların hamısı, belə deyim, Allah yolunu tutsunlar, haqqın yolunu tutsunlar. Bəli, mən də bugün bəşərin ən üstün şəxsi Peyğəmbər sallallahu aleyhi və səlləm və vilayət günəşinin 6-cı ulduzu olan İmam Cəfər Sadiq əleyhissalamın mövludu münasibəti ilə bütün müsəlmanları ürəkdən təbrik edirəm. Həqiqətən Peyğəmbərimiz bəşərin ən üstün şəxsidir. Allah Taala Qurani Kərimdə Peyğəmbərimizə Ənbiya surəsinin 107-ci ayəsində həqiqətən biz səni aləmlərə rəhmət olaraq göndərdik. Və yaxud başqa ayədə nümunə ayəsində Allah Taala buyurur ki, Peyğəmbər əleyhissalam biz sizin nümunə olaraq göndərdik. Yəni arzu edirəm ki, inşallah Allah Taala bizlərə Peyğəmbərimizin və İmam Cəfər Sadiq əleyhissalamın həyatından örnək almağı nəsib eləsin. İnşallah gələn il mövlud tədbirlərini İmam Zaman ağanın imamətində keçirəcəyik. Aleyküm, qardaş. Bugün İmam Sadiq əleyhissalam və Peyğəmbərin mövlud münasibəti ilə Peyğəmbər ümmətinə nə arzulayırsınız? Bu mövlud münasibətlə bütün İslam ümmətini təbrik edirik. İnşallah ki, Allah bu ümmət üzərindən nəzərini çəkməz, xeyir, bərəkət nazil edər. Bu cümə günü inşallah hər kəsə xeyirli, bərəkətli olsun. Allahın izindən İmam Zaman Ağanın zuhuru təcil olsun bu gün münasibətlə, bu gün hörmətinə. Sadiq əleyhissalam və Peyğəmbərin mövlud münasibəti ilə Peyğəmbər ümmətinə nə arzulayırsınız? Bu gözəl gün münasibəti ilə bütün müsəlmanları ürəkdən təbrik edirəm və əməllərində salih imanlarında kamil olmasını Allahdan diləyirəm. İnşallah İmam Zaman əleyhissalamın zühuru tezliklə nazil olar və cəmi müsəlmanlara arzulayıram ki, haqq yoluna getsinlər, haqqı tanısınlar. İmam Əlinin bir sözünü gətirmək istəyirəm. İmam Əli deyir ki, haqqı tanı, sonra haqqını tanıyarsan. İnsanlar, yəni arzum budur ki, Allahdan hər bir insan haqqın, yəni başının tacı bilsin, əqidəsində düzgün yaşasınlar. Allahu Teala bütün ümməti xətadan, dardan, bəladan qorusun. Allahu Teala bütün ümmətə Rəsulullah sallallahu aleyhi və aleyhi və sələm Məhəmməd Peyğəmbərin sevgisini var etsin.
Allah-u Teala hər daim bütün ümmətə yar və yardımcı olsun. Çünki Allah-u Teala insanlardan mehribançılığı diləyir. İnsanlardan istəyir ki, insanlar bir-birləri qarşısında məhrəmətli olsunlar. İnsanlar bir-birlərini sevməlidirlər. İnsanlar Rəsulullah sallallahu aleyhi və aleyhi və sələm Məhəmməd Peyğəmbərin buyurduqlarına itaət eləməlidirlər. Çünki Allah-u Teala Rəsulullah sallallahu aleyhi və sələmi sonuncu Peyğəmbər olaraq seçdi ki, insanları haqqa tələb etsin, haqqa yönəltsin, haqqı tanısın, bir-birini sevsinlər, tanısınlar. İnsanlar heçdən yarandı, torpaqdan yarandı, torpağı da dönüb gedərlər. Allah-u Teala hər bir kəsə yar və yardımcı olsun. Allah-u Teala sizə də imanınızı kamil eləsin inşallah. Salam aleyküm qardaşım, mövludunuzdan var. Bu İmam Sadiq Aleyhisselam və Peyğəmbərimizin mövludum. Mövlud münasibətlə Peyğəmbərimizin ümmətlərə nə arzulayardınız? Öncəliklə sizdən bahəmin, sizdən mövludunuz mübarək. Şəhər əhlinin, Azərbaycan xalqının və dünya müsəlmanlarının mövludu mübarək. Amin. Amin, inşallah Allah razı olsun. Çox sağ olun, qardaşım, çox sağ olun. Mübarək olsun. Allah hamısına rəhmət eləsin. Peyğəmbərimizin ümmətinə. Mən evlatlarım da namaz əhlidir. Bütün namazlar qəbul olsun. Mövludlar mübarək olsun, qəbul olsun. Allah qəbul eləsin. Hal-hazırda həyat yoldaşım Məşəddədir. Belə deyim də, bu günü bütün müsəlman qardaşlarımıza görə təbrik eləyəm, mövlud günü belə deyək də, inşallah hər bir müsəlman qardaşımıza xoş getə. Müsəlman qardaşlarımızın mövlud günü təbrik eləyəm. Allah bizləri inşallah bu mövlüdün gözəl savaqlarını bəxş edər. Çox sağ olun. Mən səhə müsəlmanlara iman, amma onun özünə salavat çevirərdim. Yəni, onun istəyi bu olub, səhv eləmirəmsə, ən böyük. Özü üçün də, əhl-i beyti üçün də. Çox sağ olun, Allah razı olsun. Salam aleyküm. Bugün Peyğəmbərimizin və İmam Cəfər Sadiq Əleyhisselamın doğum günüdür. Münasibətinə sizi təbrik edirik və Peyğəmbərimizin əhl-i beytinə nə arzu eləyərdiniz? Mən arzu eləyərdim ki, cəmin Peyğəmbərlərimizə, İmam Hüseynə hamısına Allah rəhmət qoyasın. Hamısının görü nurlad olsun. Söyləyim xanım, yenə Allah sizə də can sağlığı versin ki, belə bir təşkilat yaradıbsınız. Sizin təşkilata böyük dərin təşəkkür edirəm. Bugün Peyğəmbərimizin və İmam Cəfər Sadiqin doğum günüdür. Bu münasibətlə Peyğəmbərimizin ümmətini nə arzu edə bilərsiniz? Nə arzu edeyim? Öz xalqımıza əmin-amanlıq arzu edirəm. Hər kəs bir-birini mehriban yola geçsin və xalqıma da firavan həyat arzu edirəm. Bir də bütün əsgərlərimizə Allahdan kömək diləyirəm. Allah təala bütün əsgərlərimizi qorusun. Amin. Başqa da nə deyə bilərəm? Amin. İnşallah çox sağ olun. Allah razı olsun. Xanım, bugün Peyğəmbərimizin və İmam Cəfər Sadiqin doğum günüdür. Bu münasibətlə Peyğəmbərimizin ümmətinə, yəni müsəlmanlara nə arz eləyərdiniz? Arz eləyərdim ki, bizim üstümüzdən bu bulud əskik olsun, sülh yaransın ölkəmizdə, Qarabağımıza qayıtsın millətimiz, əsgərlərimiz sağ-salamat analarının yanına qayıtsın. Sağlıq, salamatçılıq ancaq diləyim bu ilahidən. Bu mövlud münasibəti ilə bütün ümməti Muhammədi təbrik edirəm. İnşallah Allah hamısını ümməti Muhammeddən, cənnət əhlindən eləsin. Hamı əhli şiyələr və əhli sünnələr qardaşlarımız, hamısının mövludunu təbrik edirəm. İnşallah hamısı Allahın salih qullarından, ümməti Muhammeddən ən yaxşı qullarından.